Alman matbiridir. Naxçıvan Alman matbiri. Bura nazir qutusudur. Nazir verən. Bura platik. Bunda bir qəbir var. Qapının ağzında qəbir var. İçəri giririk. Tamamdır. Burada bir qəbirdir. Burada pullar var, paltar var, nazirdik. Kimsə nazirdir, pulluyum. Buralar da pirin həyətidir. Bura oturmaq yeridir. Buradan belə divarda belə keçirsəm. Buralar qayalıqdır. Oralarda insanlar ziyarət edir. Burada pirin altından bulaq çıxır, yerin altından bulaq çıxır. Burada bulaq suyudur. Burada eşikdən görünüşüdür. Bura qab-qacaq qoyurlar. Burada bir qəbir var. Bir qəbiri ziyarət eləyək. Allah rəhmət eləsin. Orada da dilək ağacı vardı. Nazır deyir. Orada. Götürür qoluna bağlayır. Burada dil ayağı.